Sakin, mənim adım Süleyman. Data Learning Center'də Graphic Design kursunda okuyumam. Bu kurs 3 aydan təşkil tapqam. Bunda Photoshop, Corel Draw, Illustrator'ını ödəmiz. Azı bizə 3-cü aya gəldik. Photoshop ilə Corel Draw'ını ödəyik. Mənə okuduğum İlham Atacanov dərslədə yaxşı həm mənə çüntürüb yanımıza gəlib örgətib ödədik. Mən gələcəkdə arzulayım prezident buluş. Mən datadan taşqarı ingilis diliyə varamam, ərəb diliyə varamam, kentin mörkəyə varamam. Biz azı datada grafik dizayn kursunda okuyumuz. Üçüncü ayındamız azı stay vizitliyə satışına uyudamayın. Birinci bizə slow açıb olamız. Razmir təlimiz vizitli işləş üçün. Razmirlə tələb aldıq. İndi bu dükkanın santexnika məhsulatları da hesabımızda indi. Üçüncü rəsmiyyəm təyər. İndi buna dükkanını, nomerini, kin adını yazamız. Təlimiz. İndi buna öz yətən şirifini. Bunu yatıqla xalatda yazışmazam mümkün. İndi şu növ dükkanlıqın bildirib duruşu üçün namın teyinə, xizmətli teyinə dükkanını yazalımız adını. Şu bu iş santexnika məxsulatla dükkanın üçün yaradılan. Həm məyizi kütəmən, komentariyada işini baxıla bərəslə, həm məyizə rəhmət.